Ermənistanın ikinci prezidenti Robert Köçəryanın növbədən kənar parlament seçkilərində bircə iştirakdan imtina etməsi o deməkdir ki, Köçəryan dövlət maraqlarından çıxış etmir. O, baş nazir vəzifəsini icra edən Nikol Paşinyandan intiqam almağa susayıb. Bunu Ermənistanın birinci prezidenti Levonter Petrosyan Erməni Milli Kongresinin qurultayında çıxışı zamanı deyib. O bildirib ki, keçmiş prezidentlər Şeyx Saksiyanla Robert Köçəryana bircə iştirakla bağlı müraciətində belə bir şərt olub. Keçmiş rəhbərlərdən heç biri baş nazir postuna namizəd olmayacaq. Bu bir tərəfdən Nikol Paşinyanın yenidən dirçəlməsinin qarşısını alacaqdır. Digər tərəfdən Köçəryanın iqtidara qayıdışını əngəlləyəcəkdir. Belə olan halda baş nazir postunu ciddi təcrübəsi və idarə etmə bacarığı olan texnokratlardan ibarət böhran hökuməti qurmağı bacaran bir şəxs tutmalı idi. Köçəryanın bu təklifi rədd etməsi onun Paşinyandan qisas almağa susadığını göstərir. Serk Saksiyana gəldikdə isə o hakimiyyətə qayıtmaq istəmir, ancaq öz partiya nümayəndələrini parlamentə gətirməyə çalışır deyə Ter Petrosyan bildirib. Qeyd edək ki, Levontor Petrosyan növbədən kənar seçkilərdə bircə iştirakla bağlı Köçəryana və Sarkisyana müraciət etmişdi. Lakin onlar bu təklifi rədd edərək açıq bəyanatlar verdiyi və məsələni ictimailəşdirdiyi üçün Ter Petrosyana etirazlarını bildirmişdilər.